Müğənni Şəbnəm Tovuzlu sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, müğənni Moskvadan yeni fotolarını Instagram hesabında paylaşıb. O fotolarına səni sevən yanında olan biri sənin dürüstlüyünə inanıb deyirsə ki, sən hər zaman gül, həyatı yaşa, mən varam. Bax bu yetər insana, doğrudan da hər bir xanımın arxasında güclü bir bəy varsa, demək ki, sən güclüsən, sözlərini yazıb. Qeyd edək ki, Şəbnəm bir neçə gün öncə Moskvada konsert verdiyi üçün tamaşaçılar tərəfindən sərt tənqid olunmuşdu.